Mən bu istiqamətdə səylər göstərməyə hazıram. Keçən il çətin olsa belə Almanya və Türkiyə arasında problemlərin yaranmasına heç bir səbəb yoxdur, deyə Çavuşoğlu bildirib. Onun sözlərinə görə Ankara və Berlin arasında fikir ayrılığı ilk növbədə Türkiyə anayasasına dəyişikliklər 1396-cı il tarixli referendumla bağlı olub. Türkiyə hökumət üzvlərinin Almanya ərazisində çıxışlar etməsinə qadağa qoyulması xoşumuza gəlmədi və mən dostum Zigmar Gabrielə dedim: "Gəlin gələcəyə birlikdə baxaq. Əgər siz bizə tərəf bir addım atsanız, biz sizə tərəf iki addım atarıq." deyə Çavuşoğlu qeyd edib.